Xəzər yazır, bilmirəm qadındır, kişi deyir, bu insan Quranı inkar eləyir. Xəzər bəy, zəhmət olmasa onu yazanda hansı Quran ayəsini, hansı Quranı, nəyi inkar elədiyimi deyirsiniz. Baxın, mən bu günlərim Qurana əsasən deyirəm ki, sizin peyğəmbərin üzərinə atdığınız uşaqbazlıq ifadəsi Qurana ziddir. Quran ayələrində, həmin o Talaq surəsinin 4-cü ayəsində qız uşaqlarının ərə verilməsindən, evləndirilməsindən bəhs edilmir. Peyğəmbərin 6 yaşında Ayşə adlı qızla nişanlanıb 9 yaşında onunla 53 yaşı olanda yatağa girməsini inkar edir. Siz buna həqiqətən Quranı inkar eləmək deyirsinizsə, bu sizə görə Quranı inkar eləmək olsun. Mən bu günlərim həqiqətən namaz qılmayanın Qurani-Kərimə görə bir cəzasının olmadığını qeyd edirəm və siz məhzəblərə görə namaz qılmayanın hökmü ilə bağlı müxtəlif bəhanələr, səbəblər gətirirsiniz ki, bununla bağlı müxtəlif versiyalar var. Namaz qılmayanın nəticə etibarıyla hökmü öldürülməkdir deyirsiniz. Mən də bunun Quranda olmadığını qeyd edirəm. Zina ilə bağlı məsələni gətirirsiniz ki, onun aqibətinin nəticəsi daşlanmaqdır, rəcm etməkdir. Mən də Qurani-Kərimdə belə bir ayənin olmadığını qeyd edirəm. Siz bu günlərin Nəbə surəsinin 33-cü ayəsinə sinələri yenicə çıxmış qız uşaqların mənası versiniz. Mən isə deyirəm ki, Quranda Allah belə bir ifadə işlətməyib. Bu ifadə sizin özünüzün bəzi həmin o alim kimi bildiklərinizin fantaziyasının nəticəsini Quran tərcümələrinə sirayət elətdirməsinin nəticəsidir. Ona görə belə bir ayənin olmadığını deyirəm. Sonra siz bu günlərim dindən dölənin öldürülməsi ilə bağlı işlətdiyiniz Quranda belə bir ayənin olmadığını qeyd edir. Yəni bunlar Quran ayəsini inkar eləməkdirsə, sizə görə ayəni inkar eləməkdir. Amma Quran ayələri bizim qarşımızda şah kimi dayanır. Ona görə də əks fikirdə olanları da mat edir.